1998-ci il təvəllüdlü Bərdə rayonunun Kələntərli kəndinin şəhidi Şükürov Sərvan Sərxanoğlundan danışacağıq bu dəfə. O, 2016-cı ildə həqiqi hərbi xidmətə yollanıb. 2018-ci ildə hərbi xidmətdən qayıdıb, ancaq hərbi olan marağı, sevgisi onu yenidən ordu sıralarına qayıtmağa sövq edib və 2019-cu ildən orduda qulluq etməyə başlayıb. Sentyabrın 27-sindən başlayan vətən müharibəsində Tərtər, Ağdərə, Murovdağ istiqamətində döyüşlərə başlayıb. Ardını ailəsinin dilindən dinləyəcəksiniz. Sərvan şəhid olmamışdan bir gün qabaq zəng eləmişdi. Kız kaçırmıştı bir 3-4 ay bundan, ondan qabaq. Yoldaş nişanlısına zəng eləmişdi. Danışdılar, sağollaşdılar. Sonra anasıyla danışıb, sağollaşıb. Sonra mənlə danışdı. Sağollaşdı, dedi ata, özünüzdən müğayət olun. Mən gedirəm. Dedim Sərvan, nə olubdu? Heç nə demədi. Dedi, heç nə olmuyor, mən yaxşıyam, özümüzdən müğayət olun. Nəsə, sağollaşdan bizlə, dedi, bacısını soruşdu, dedi, bacım hanı, dedim, içəridə, dedi, o nasını da gətir, çağır, danışım. Onu da çağırdım, hamımızdan sağollaşdı, onun səhərsi gündə eşitkin belə şəhid olubdu. Sərvanın axırıncı döyüş yolu Sərsəng Suanbarı istiqamətində olub. Oktyabrın 3-də döyüş tapşırığını yerinə yetirən zaman düşmən snayperindən açılan güllə nəticəsində şəhid olub. Sərvan hər evə gəldikcə gəlirdi hamımızın alnımızdan, üzümüzdən, gözümüzdən öpürdü, keçirdi içəri. Mehriban, böyüyün kiçin yerin bilən, tərbiyəli uşaq idi. Karantinə görə toyunu eləyə bilməmişdik. Hər şey hazır idi, hamısı yarımcıq qaldı. Çox mehriban idi, yəni, həmişə də gəlib maraqlanırdı, nə problemim var, yəni, çəkinmə deyirdi, de. Ümumiyyətlə, bu ailə kənddə çox müsbət xarakterizə olunur. Sərvan özü mənim xatirimdə çox belə gözəl tərbiyəli, nizamlı, intizamlı, həmişə kənd arasında, yaşadığı ərazidə, öz dostlarının, tanışlarının həmişə arasında çox layiqli bir gənc kimi özünü göstərmişdi və onun haqqında yenə deyirəm müsbət fikirlər, çox böyük müsbət fikirlər var. Şəhidimiz Sərvan Şükürov Prezident İlham Əliyevin verdiyi fərmana əsasən ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. Bu dəfə sujetimizin qəhrəmanı Bərdə rayonundan olan Şükürov Sərvan Sərxanoğluydu. Ancaq unutmayaq ki, o tək sujetimizin yox, bütün Azərbaycan xalqının qəhrəmanıdır.